Xəbərlər Dynamics Kargo şirkətinin baş sponsorluğu ilə yayımlanır. Türkiyədən daşılan bağlamalarınızı binaqa yükləşmə sahəsində 13 illik təcrübəyə sahib Dynamics-ə həvalə edin. Telefon 057171. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağa və videonu bəyənməyə sizdən xahiş edirik. Azərbaycanda sentyabrın 8-inə gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişgən buludlu olacağı Ərəbiyədə bu gün əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı, şimşək çaqacağı ehtimalı var. Şimal qərb küləyi esəcək. Havanın temperaturu gecə 20-23 dərəcə isti, gündüz 25-29 dərəcə, dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civəsinə olacaq, nisbi rütubət gecə 75-85%, gündüz 50-55% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara-bir yağış yağacağı, şimşək çaqacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, doludışacağı ehtimalı var. Gecə və səhər bəcəy rayonlarda duman olacaq, şək küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-22 dərəcəC istidir, gündüz 23-28 dərəcəC istidir. Dağlarda gecə 8-13 dərəcəC istidir, gündüz 13-18 dərəcəC istiləcək. Hər günə vaxtında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.